Videoya başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Yeni media olaraq bugün Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan İmişlinin icra başçısı William Hacıyevin sərvəti ilə bağlı mətbuatda dərc edilmiş siyahını təqdim edirik. Bakıda Həsən Əliyev küçəsində villa. Bakı sahil metrosu üzərindəki çox mərtəbəli binada 5 otaqlı mənzil. Bakı Nərmanov rayonu Sabit Rəhman küçəsi ev 45 ünvanında mənzil. Bakı Teymur Əliyev küçəsi Milyonerlər məhəlləsində qiyməti 25 milyon manat civarında olan villa. İmişli rayonunda mənzil. Gəncə şəhəri Yeni Gəncə küçəsi ev 53 ünvanında mənzil. Dubayda milyonluq biznesi, Qazaxıstanda tikinti biznesi. İmişli, Daşkəsən, Gəncə, Göygöl rayonu və Bakıda müxtəlif ticarət obyektləri, torpaq sahələri, şadlıq evləri, mülkləri mövcuddur. Oğlu Məhəmməd Hacıyev Nərmanov rayon prokurorluğunun əməkdaşı olub. Hacıyevin oğlu Məhəmməd Hacıyevin avtomobil kolleksiyasını təqdim edirik. 10PP369 dövlət nömrə nişanlı Bentley. Eyni dövlət qeydiyyat nişanlı Land Rover. 90AA369 dövlət qeydiyyat nişanlı Mercedes S-Class. Həmçinin son model Mercedes Gelandewagen.